səhər saat 10:00-dan etibarən Sumqayıt şəhərinin və Abşeron rayonunun bəzi qəsəbələrində təbii qaz verilişi dayandırılıb. Sferaz xəbər verir ki, artıq bununla bağlı Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinin Sumqayıt qaz istismarı sahəsində abonentlərə xəbərdarlıq edilib. Xəbərdarlıqda deyilir ki, fasilə Sumqayıtın Çerkasiya küçəsində yeraltı orta təzyiqli D530 mm-lik qaz kəmərində sızmanın aradan qaldırılması məqsədi ilə baş verəcək. Sumqayıt Qapalı Səhmdar Cəmiyyətinin qəza xidməti tərəfindən işlər tamamlanana qədər Novruz, Təzə və Köhnə Corat qəsəbələri, Yaşıldərə yaşayış masivi, Novxanı və Saray bağları 47, 48, 49, 50, 51, 52-ci məhəllələri 12, 13, 16, 17, 18, 20 və 21-ci mikrorayonlarda yaşayan abonentlərin qaz təchizatı dayandırılacaq. Qurum müvəqqəti narahatçılığa görə əhalidən üzr istəyir.